Doktor, bəzi qadınlar niyə illərlə hamilə qala bilmir? Baxırsınız ki, hər şey qaydasındadır, nə kişidə problem var, nə qadında, amma qadında hamiləlik baş vermir. Bəli, biz praktikada bu halla rastlaşırıq. Buna səbəbi bilinməyən sonsuzluq deyilir. Kişini də yoxlayırıq, ya rutin müayinələrdən keçirdirik, eyni zamanda qadını da rutin müayinələrdən keçiririk, həm laborator, həm də ultrases müayinəsi və s. analizlərdən və müayinələrdən sonra məlum olur ki, hər ikisində hər şey normaldır. Amma hamiləlik baş vermir. Hətta ola bilər ki, sizin dediyiniz kimi illərlə bu davam edə bilər. Burada səbəbi mikro səviyyədə axtarmaq lazımdır. Bəzən olur ki, mikro səviyyədə elə bir dəyişikliklər gedir, elə bir problemlər yaranır ki, son nəticədə hamiləlik baş vermir. Yəni yumurtalamanın xüsusiyyətində və yaxud da belə deyim, spermanın yaranmasında və yaxud da spermanın funksiyasında, spermatozoidlərin funksional olmasında və s. hətta implantasiyada problemlər yarana bilər və bu problemlər son nəticədə sonsuzluğa gətirib çıxardır. Belə olduqda biz problemi, yəni rutin müayinələrdən çıxıb artıq daha dərində axtarırıq, daha geniş müayinələr aparırıq və son nəticədə bəzən problemi rahatlıqla tapa bilirik.